Salam, hər vaxtınız xeyir olsun. Kanalın üçün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videolarımızın daha çox insana çatması üçün paylaşın. Linebet, dünya üzrə ən yaxşı idman mərci oyunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosiped yarışlarından qaydası döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilgisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100%-lik bonus əldə edir. Milli Şuranın və AXÇP-nin birgə təşkil etdiyi mitingə 2 gün qalmış Milli Şuranın sədri Cəmil Həsənli öz Facebook profilində maraqlı post paylaşıb və 2 noyabr mitingini təxirə salmağı təklif edib. Milli Şuranın sədri Cəmil Həsənli qurumun noyabrın 2-sinə təyin etdiyi qanunsuz aksiyanı təxirə salmağa çağırıb. Cəmil Həsənli bu barədə özünün Facebook hesabında yazıb. O yazıb ki, Milli Şura və AXÇP rəhbərliyi onsuz da sübut etdi ki, hətta ən ağır repressiyalar şəraitində də mitinglər, aksiyalar edə bilərik. Ölkənin etirazçı elektoratı Milli Şuraya inanır. Biz kifayət qədər güclü olduğumuz üçün həm də manevrlər edə bilərik, rəqibin zərbəsindən yayınıb, gələcək mübarizə üçün daha da güclənə bilərik. Qətə əminəm ki, 2 noyabr mitingini bir müddət təxirə salsaq, xalqımızla və beynəlxalq aləmlə işi gücləndirsək, bir müddətdən sonra meydanlara daha möhtəşəm şəkildə qayıdacaq, deyə Cəmil Həsənli öz Facebook profilində yazıb. Daxili İşlər Nazirliyi və Baş Prokurorluq müxalifəti noyabrın 2-sində paytaxtın mərkəzində icazəsiz miting keçirmək çağırışları ilə bağlı birgə bəyanat yayıb. Bəyanatda deyilir ki, icazəsiz 2 noyabr aksiyasının qarşısı qətiyyətlə alınacaq və ictimai əsasın pozulmasına görə məsuliyyət AXÇP liderlərinin, o cümlədən Əli Kərimlinin üzərinə düşəcək. Daxili İşlər Nazirliyi və Baş Prokurorluq müxalifəti noyabrın 2-sində paytaxtın mərkəzində icazəsiz miting keçirmək çağırışları ilə bağlı birgə bəyanat yayıb. Hüquq mühafizə orqanları icazəsiz 2 noyabr aksiyasının qarşısını qətiyyətlə alacaq və ictimai əsayişin pozulmasına görə məsuliyyət AXÇP liderlərinin, o cümlədən Əli Kərimlinin üzərinə düşəcək. Daxili İşlər Nazirliyi və Baş Prokurorluq bu cür çağırışları hakimiyyəti zorla ilə keçirmək cəhdi kimi qiymətləndirir və qarşıda duran aksiyanı təşkil edən və onda fəal iştirak edən şəxsləri cinayət məsuliyyətinə cəlb etməklə hədələyir. Milli Məclisin Sosial Siyasət Komitəsinin sədri Hadır Əcəbli Milli Şuranın noyabrın 2-sində keçirməyə hazırlaşdığı aksiyaya münasibət bildirib. O deyib ki, ölkəmizdə sosial müdafiə sahəsində və dövlət quruculuq istiqamətində aparılan ardıcıl və geniş miqyaslı islahatlar göz önündədir. İcazəsiz aksiyaların təşkili və keçirilməsi isə bütün bu işlərə kölgə salmaqdan başqa bir şey deyil. Milli Məclisin Sosial Siyasət Komitəsinin sədri deputat Hadır Əcəbli Milli Şuranın noyabrın 2-sində keçirməyə hazırlaşdığı aksiyaya münasibət bildirib. O deyib ki, mənfur qüvvələr uğurlarımızı gözdən salmağa, Azərbaycanda sabitliyi pozmağa, özbaşınalıq və hərc-mərclik yaratmağa can atırlar. Son vaxtlar radikal müxalifətin sərbəst toplaşmaq və miting arzularının həqiqətdən və demokratiyadan nə qədər uzaq olduğu bir daha hamısına və bizə aydın oldu. Qadağan olunmuş yerlərdə şəhərin mərkəzində əhalinin gür toplaşdığı ünvanlarda icazəsiz sərbəst toplaşmaq və mitinglər keçirmək arzusunun bir məqsədi var. O da uğurlara kölgə salmaq, xaos yaratmaqdır. Deputatın sözlərinə görə, xalqımızın düşünən ziyalıları, iqtidar partiyaları bu yalancı təşəbbüsün əleyhinədir və birmənalı tələb edirlər ki, bu adamlar müxalifət üçün nəzərdə tutulmuş, Qaradağ rayonunun ərazisində nəzərdə tutulmuş yerə getsinlər. Orada toplaşsınlar əks halda, onlar yenə də qanunun aliliyinin, Azərbaycan polisinin mövcud qaydalara əməl etmək tələbinin icrasının şahidi olacaq, yerlərində otuzdurulacaqlar. Birinci vitse-prezident Mehriban Əliyevanın tapşırığı ilə Azərbaycanın eks-prezidenti Əbülfəzl Elçibəyin evi təmir edilib. Evin yenidən təmir olunması ilə bağlı müraciəti eks-prezidentin xanımı Həlimə xanım vəfatından bir qədər əvvəl etmişdi.
Birinci vitse-prezident Mehriban Əliyevanın tapşırığı ilə Azərbaycanın eks-prezidenti Əbülfəz Elçibəyin evi təmir edilib. Elçibəyin oğlu Ərturqut Əliyev Qafqazinfo-ya açıqlamasında Mehriban Əliyevaya təşəkkür edib. Stat: Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevaya təşəkkürümüzü bildirirəm. Bizim yaşadığımız evin təmiri ilə bağlı müraciət öz həllini tapdı və yaxın günlərdə təmir olunan evimizə yerləşəcək. Statın sonu. Qeyd edək ki, Əbülfəz Elçibəyin həyat yoldaşı Həlimə Əliyeva vəfatından bir qədər əvvəl birinci vitse-prezident Mehriban Əliyevaya Binəqədi rayonu Rəsulzadə qəsəbəsində yerləşən evlərinin təmiri ilə bağlı müraciət ünvanlamışdı. Mehriban Əliyevanın tapşırığına əsasən Heydər Əliyev fondu tərəfindən evdə yenidən qurma və təmir işləri həyata keçirilib. 2 mərtəbə və mansarddan ibarət yaşayış evində həmçinin kanalizasiya, işıq və su sistemi tamamilə yenilənib. Yaşayış evinin yerləşdiyi həyət yanı sahə abadlaşdırılıb. Heydər Əliyev fondu yayılan məlumatı təsdiqləyərək artıq təmir işinin başa çatdığını qeyd edib. Prezident İlham Əliyev 2 rayona yeni icra başçısı təyin etdi. Bu yeni icra başçılarını digərlərindən fərqləndirən ən böyük xüsusiyyət isə gənc olmalarıdır. Prezident İlham Əliyevin sərəncamı ilə 2 rayona gənc icra başçıları təyin edilib. Xaçmaz rayonuna başçılıq edəcək Elnur Rızayev bundan əvvəl Gəncə şəhər icra hakimiyyəti başçısının birinci müavini olub. Onun 39 yaşı var. Elnur Rızayev birinci müavin olmazdan öncə Gəncə Asan xidmətinin rəhbəri vəzifəsində çalışıb. O, 1980-ci ildə Qərbi Azərbaycanın aşağı Şorca kəndində anadan olub. Dövlət İqtisad Universitetində biznes üzrə menecment ixtisası üzrə bakalavr, həmin universitetdə istehsal sistemlərinin idarə edilməsi ixtisası üzrə magistr təhsil alandan sonra Prezident yanında Dövlət İdarəçilik Akademiyasında dövlət və bələdiyyə idarə etmə ixtisası üzrə təhsilini davam etdirib. Ailəlidir, 3 övladı var. Yevlax rayonu icra başçısı vəzifəsinə təyin olunan Anar Tağıyev isə paytaxtın Nəsimi rayon icra hakimiyyəti başçısının müavinidir. O, 1981-ci ildə Bakı şəhərində anadan olub. Bakı Dövlət Universitetini, ardınca isə Moskva Dövlət Vilayət Universitetini bitirib. Müxtəlif illərdə hüquqşünas Bakı Dəmir Özülləri Zavodunun Birgə Layihələr Şöbəsində mühəndis vəzifəsində çalışıb. Gənclər və İdman Nazirliyinin Gənclərlə İş Şöbəsinin Gənclər Təşkilatı ilə iş sektorunda məsləhətçi vəzifəsində çalışıb. 2008-2010-cu illərdə Nəsimi rayon icra hakimiyyətinin İctimai Təşkilatlar və Siyasi Partiyalarla İş Şöbəsinin 2010-2011-ci ilədək isə Ərazi İdarə Etmə və Yerli Özünü İdarə Etmə Orqanları ilə İş Şöbəsinin müdiri vəzifəsinə təyin olunub. 2011-ci ildən Nəsimi rayon icra hakimiyyəti başçısının müavinin vəzifəsində çalışıb. Ailəlidir, 2 övladı var. Təbii gəncləşmə prosesi getməlidir və burada söhbət təkcə yaşda deyil, təfəkkürdədir, işə yanaşmadadır. Bax, siz indi mənim təyin elədiyim kadrlar kimi elə işləməlisiniz ki, həm Yevlax cəmaatı, həm Xaçmaz cəmaatı buna görə minnətdarlığı bildirsin. Əgər siz bu etimadı doğrulmasanız, mən sizi işdən çıxardacağım və sizi cəzalandıracağım. Belə, gedin, işə başlayın və bir də prezidentin və xalqın yüksək etimadını doğruldun. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.